Kiçik orta biznesi inkişaf agentliyi və Biləsuvar rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Şirvan Salyan İqtisadi rayonunda fəaliyyət göstərən sahibkarlarla görüşdə KOB Dostur rayonun biznesi ictimaiyyətinə təqdim edilib. Görüşdə Biləsuvar rayonunda fəaliyyət göstərən müvafiq dövlət qurumlarının nümayəndələri və sahibkarları iştirak ediblər. Kiçik orta biznesi inkişaf agentliyinin idarə heyətinin sədri Orxan Məmmədov agentliyin fəaliyyəti və KOB Dostu mexanizmi barədə məlumat verib. Qeyd olunub ki, hazırda ölkənin 42 şəhər və rayonlarında KOB Dostu ofis fəaliyyət göstərir. Məqsədimiz 43-cü KOB Dostu şəbəkəsini bu bölgədə, rayonda açmaqdır. Əlbəttə ki, əsas məqsəd sahibkarlarla görüşdür, onları dinləməkdir, problemlərini dinləməkdir, təkliflərini dinləməkdir və KOB Dostunu təqdim etməkdir. Ümumiyyətlə, KOB Dostu şəbəkəsi məhz fəlsəfəsi ondan ibarətdir ki, daimi sahibkarların yanında olsun və KOBYA'nın göstərdiyi xidmətləri yerində sahibkarlara başa salsın, təqdim etsin. Çünki əsas problemlərdən görürük ki, sorğularla ucqar yerlərdə, rayonlarda, regionlarda sahibkarlar bir çox hallarda məlumatsız olur dövlətin göstərdiyi dəstək xidmətlərindən, alətlərindən. Ona görə əsas məqsədimiz də budur ki, və əsasən dövlət orqanları ilə, hansı ki sahibkarlarla ünsiyyətdədir, bir vasitəçilik prinsipi oynamaqdır. Əlbəttə ki, sahibkarların maraqlarını qorumaqdır, əsas vəzifəmizdir və səlahiyyətlərimiz çərçivəsində daimə çalışırıq bu məsələni diqqətdə saxlayaq. Biləsuvar rayon icra hakimiyyətinin başçısı rayonda sahibkarlığın inkişafı istiqamətində görülən işlərdən danışaraq, KOB Dostunun fəaliyyətinin rayonda mikro, kiçik və orta sahibkarlıq fəaliyyətinin genişlənməsində, yeni bizneslərin yaranmasında əhəmiyyətli olacağını qeyd edib. Sonra tədbir iştirakçıları Biləsuvar rayonu Heydər Əliyev mərkəzində yerləşən KOB Dostu ofisində sahibkarlara dəstək və xidmətlərin göstərilməsi üçün yaradılmış şəraitlə tanış olublar. Qurban Vidadoğlu, Elgiz Abdurrahmanov, İlqar Mustafayev, Dünya TV.